Salam Let's Go Sevimli YouTube kanalının izləyiciləri. Yeni bir video gəlir. Volkswagen zavodu haqqında. Bu video belə də fraqmandır. Kiçik olsa bir məlumat verim. İndi bunu mən TikTok və YouTube Shorts-da paylaşacağam. Amma əsas video YouTube kanalımda olacaqdır. Ora keçid edib zəhmət olmasa baxarsınız. Kanalım isə gördüyünüz kimi burada da bir kiçik bir notebookda yəni qoymuşam. Let's Go Sevimli YouTube kanalıdır. Orada girib baxa bilərsiniz. Və mənə yazılan sualları çalışmışam cavablayım. Seçmişəm suallardan. Bəzən təkrar suallar da var, olsun yenə də cavablamışam. Videoda zavodlar haqqında iş saatı, maaş, proseslər necə olur, o haqqda çalışmışam cavablayım, yəni danışım. Mən sözsüz ki, zavodda hansı ki danışmaq olar, nəyi bilirəmsə o haqqda danışmışam. İzləyin, yeni bir video gəlir. Sağ olun.